Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Kanuncu televiziyasının yeni studiyasında Soydaş proqramı ilə yenə də sizinlə görüşə gəlmişik. Soydaş proqramının bugünkü buraxılışında sizə ənənəvi mövzularımızdan biri Güney Azərbaycanımız haqqında danışacaq. Son günlər Bakıda 1-ci Bütöv Azərbaycan forumu keçirildi və forumda Güney Azərbaycanın və vətənimizin digər ölkələrinin, Dərbəndin, Borçalının, İrəvan xanlığının və şübhəsiz ki, Qarabağın problemləri açıqlandı və problemin həlli yolları irəli sürüldü. Elə həmin məsələlərdən biri də Güney Azərbaycanın gələcək siyasi tarihiydi. Bu məsələ ilə bağlı olduqca maraqlı fikirlərin şahidi olduq. Kimi istiqlal düşüncəsinin Güney Azərbaycanın taliyini həll edəcəyi fikrini ilə sürdü. Kimisi federasiyanı, kimisi milli muhtariyyətlə bağlı öz düşüncələrini paylaşdı. Elə biz də ötən həftə Bakı şəhərində keçirilən 1-ci Bütöv Azərbaycan forumunun davamı olaraq bugünkü soydaş proqramımızda, soydaş proqramımızın bugünkü buraxılışında məhz həmin mövzuyə müraciət etməyi qərar aldıq və verilişimizin qonaqları yəqin ki, bizim soydaş proqramını izləyənlər üçün çox tanışdılar. Araşdırmaçı alim, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən xanım Qaraqoyunlu və mərkəzi İsveçdə Göteborg şəhərində yerləşən Güney Azərbaycan Demokrat Partiyasının sədri Mahmud bəy Bilgin. Hoş geldiniz. Təşəkkür edirəm. Sağ olun. Öncə, yəqin mövzu aydındır. Biz bugünkü verilişimizdə, hörmətli qonaqlarımızla Güney Azərbaycanın gələcək siyasi politikasını müəyyən edəcəyik. Güney Azərbaycanın gələcəyini, xüsusilə onun siyasi gələcəyini necə dəyərləndirirsiniz? Öncə Yasəmən xanım sizdən başlayaq. Təşəkkür edirəm. Faktiki olaraq bu gün İran coğrafiyasında İran əhalisinin 40%-ni təşkil edən, yəni çoğunluq olan, milli çoğunluq olan, hətta rəsmi rəqəmlərlə, bəli, rəsmi rəqəmlərlə milli çoxluq olan türk millətinin bir hərəkatı var, bir oyanış mərhələsi var. Bu hərəkat xarakter etibarilə milliyyətçi, sekulyar, demokratik, feminist, türkçü, xalqçı bir hərəkatdır. Və bu hərəkatın sloganları var. Haray, haray, mən türkəm. Bakı, Təbriz, Ankara. Biz hara, farslar hara. Haray, haray, mən türkəm və Bakı, Təbriz, Ankara. Biz hara, farslar hara şüarları göstərir ki, bu hərəkat xarakterizə anti-fars, anti-mərkəzi İran dövlətinə qarşı yönəlmiş və eyni zamanda mərkəzdən qaçan bir hərəkatdır. Bu hərəkat öz sloganlarında kimlik məsələlərini qaldırır. Milliyyətçi bir hərəkatdır. Niyə kimlik məsələlərini qaldırır? Çünki 1925-ci ildən sonra, baxmayaraq ki, İran coğrafiyası və İran dövləti tarixdə heç vaxt konkret olaraq Fars millətinin dövləti olmayıb. İranda yaşayan bütün xalqların dövləti olub. İran mədəniyyəti deyilən bir şey anlayışda yoxdur. O mədəniyyəti yaradanlar ancaq Fars milləti deyil. O coğrafiyada yaşayan, tarix boyu mövcud olan bütün xalqların mədəniyyətidir, İran dövlətdə həmçinin. Amma 1925-ci ildən sonra ingilislərin inşası və projesi ilə İran dövləti çevrildi oldu bir Fars dövləti, Fars-İran dövləti. Və Fars-İran dövləti İrandakı türk varlığına qarşı, İrandakı Güney Azərbaycana qarşı, bütün türk millətinə qarşı savaş açdı. Türk varlığını bu coğrafiyadan silib, süpürüb, atmaq, türk dilini qadağan eləmək, türk mədəniyyətini yox etmək, danmaq. Və əgər bugün və ümumi bir fars kimliyi, fars dili üzərində ümumi bir İran anlayışı və İran millətçiliyi inşa edildi. Əgər bugün haray haray mən türkəm sloganı işlənilirsə, ümumi olan İran millətçiliyi Fars kimliyi ilə özdəşləşdirilmiş, sintez olunmuş İran millətçiliyi iflas olunmaqdadır. Əlbəttə, bu hərəkat bir türk hərəkatıdır və Azərbaycan mərkəzli bir türk hərəkatıdır, Təbriz mərkəzli bir türk hərəkatıdır. Hərəkat var, hərəkat meydandadır, hərəkatın şüarları var, partiləri var, liderləri var, hərəkatın informasiya mərkəzləri var, hərəkat günü gündən irəli gedir, inkişaf edir. Amma sonuç nə olacaq? Biz nə istəyirik? Bu hərəkat Azərbaycanın gələcək status quvosunu, siyasi müqədiratını necə görür? İrandakı türk milliyyətinin gələcəyi nə olacaq? İranın bütövlükdə gələcəyi nə olacaq? Və İranın
gələcəyinin quruluşlanmasında, dəyişdirilməsində, yeni İran inşasında bu hərəkat nə istəyir, təsiri nə olacaq, sözü nə olacaq? Hazırda ortalıqda Güney Azərbaycan siyasi hərəkatının sloganlarını və partiya liderlərini, çıxışlarını, partiya proqramlarını izlədikdə biz ortalıqda bir neçə proje görürük. Birinci proje ki, kifayət qədər tərəfdarları var, Güney Azərbaycan İranın gələcəyini federativ bir şəkildə görür. Yəni, bu belə deyək, mövqe belə əsaslandırır ki, İran çox millətli bir ölkədir. İranda Bəlluç hərəkatı var, Türkmən hərəkatı var, Ərəb hərəkatı var, Kürt hərəkatı var və Azərbaycan hərəkatı var. Verilişin əvvəlində də Yasemin xanım işarə elədi buna. İranın gələcək çox millətli yapısı, çox millətli olmasına görə bir federasiyanın tərəfdarı olanlar var. Bəli. Və istiqlalçı deməli soydaşlarımız da var. Yəni bəli, ölkə xaricində də onlar fəaliyyət göstərirlər. Hətta Azərbaycan Respublikasında İran bütöv Azərbaycan düşüncəsində olanları var. Bəli. Sizin də bütöv Azərbaycan hərəkatına bunu işarə edə bilərik. Və təbii ki, İranda milli muxtariyyəti tərəfdarı olanlar var. Muxtariyyət elə federasiyaya, federasiya deməkdir, qismən. Mədəni muxtariyyət. Doğru. Sizin konkret olaraq fikriniz İranın gələcəyində hansı sizin üçün daha təsirli ola bilər, daha real ola bilər və daha, belə deyək, effektiv ola bilər? Bunun çox təşəkkür edirəm. Qısaca deyim. Baxmayaraq ki, mən federativ İranı milli hərəkatımızda strateji yox bir aşama kimi görürəm. Amma bununla bərabər mən əsla bununla razılaşmıram. Bütöv Azərbaycan hərəkatı 95-97-ci illərdə yaradılandı, öz proqramda yazmışdı. Quzey Azərbaycan dövlətçiliyinin gücləndirilməsi, Qarabağın işğaldan azad olunması şərti ilə Güney Azərbaycan istiqlalı və Bütöv Azərbaycan. Niyə federasiya ilə razılaşmıram? Çünki federativ İran mənim bütün suallarıma cavab vermir. Mən toplantımızda da, keçən dəfələrdə də dedim, məsələn, SSRİ bir federativ dövlət idi. Yəni, müstəqil respublikaların sözdə birliyinə əsaslanan bir böyük bir dövlət idi. Neçə il çəkdi? 70 il çəkdi, düzdürmü? Və yaxud da bugünkü Rusiya yenə də federativ bir dövlət yapısı var. Günü gündən güclənməkdədir və imperiya ambisiyalarını irəli sürməkdədir. Yəni, federasiya, federasiya garantiya, federasiya da sərhədlər bəlli olur, dil təsbit olunur, yerli özünü idarə orqanı, parlament, yerli idarə, özünü idarə orqanı təsbit olunur. Amma biz axı bunu istəmirik. Bizim davamız bütöv Azərbaycandır. Bütöv Azərbaycanın olması üçün isə Güneyin federasiya deyil, istiqlal istiqlalına nail olması əsas şərtdir. Aydın, siz də qeyd elədiniz ki, Yasemin xanım, bəli. Bugün federasiya ilə bağlı fikirlərin əleyhinə olmasam da, bunu bir aşama kimi qəbul edirəm. Aşama, amma üzr istəyirəm. Amma hədəf deyil. Hədəf deyil, hədəfin, amma bir əlavə eləyim. Federasiya İranda, İranın gələcəyində, federativ İran neçə il çəkəcək? Neçə müddət çəkəcək? Bu bir sualdır. İkinci, İran federativ bir dövlət yapısına çevrilirsə, mərkəzi hakimiyyətdə hansı millət olacaq? Məsələn, Rusiya örnəyini çəkdim. Rusiyada yenə də Rus millət hakimiyyətdədir, amma onun içərisində müstəqil respublikalar, muxtar qurumlar var. Əsasən, türk-müsəlman xalqlardan ibarət. İran federativ dövlət olacaqsa, mərkəzi hökumətdə hansı millət təmsil olunacaq, hansı kültür hakim olacaq, hansı dil hakim olacaq? Bu sualdır. Mən Fars millətinin dominant olduğu bir İran coğrafiyasında federativ bir dövlət yapısını istəmirəm. Elə bu sizin sözünüzün bəli, sonucunu belə dəyərləndirmək olar ki, dominant, başqa millətin dominantlığında olan dövlətdə türk millətinin federasiya subyekti olaraq hüquqları təmin olunmayacaq. Bəli. Sözü Mahmud bəylə davam edək, yəni bu mövzunu, bu diskursu. Mahmud bəy bu məsələnin biraz daha çox daha deyək, praktik tərəflərini hər zaman izləyir. Bəli. Bir siyasətçi kimi, bir Güney Azərbaycanı xaricdə təmsil edən kimi, yəni bizim izlədiyimizə görə Mahmud bəy istər Amerikada, istərsə Avropada Güney Azərbaycan məsələsini ortaya qoyan
aktif simalardan biridir. Həm özü, həm ailəsi gibi şeydən məsələlərdə hər zaman öndə olurlar. Buna görə təbii ki, soydaşım olaraq təşəkkür edirəm. Sual isə bir daha sizə təkrar edirəm. Mahmud bəy, Güney Azərbaycanın gələcək siyasi politikası. Əksəriyyət siyasi simalar bugün Güney Azərbaycanla bağlı öz müqəddəratını təyin etmə, yəni self-determination hüquqi ki var dünyada. Biz yaxşı bilirik ki, bir ərazi bütövlüyü prinsipi var. Bir də millətlərin öz müqəddəratını təyin etmə hüququ. Bugün Güneydə buna istinad olunur. Yəqin ki, bununla bağlı sizin də deyəcəkləriniz var. Güneyin gələcək siyasi xəritəsi, Güneyin gələcək siyasi durumu və palitrası sizcə necə olacaq? Öncə sizdən və bütün əməkdaşlarınızdan təşəkkür edirəm imkanı yaratdığınız üçün. Demək ki, Yasəmin xanımın dediklərindən aydın deyə bilirəm. Çox gözəl açıqladılar əvvəl hərəkət bizim mahiyyətin istəklərini. Ancaq politika məsələsi yetişəndə ki, istər Güney Azərbaycan dövlətçiliyi ilə bağlı nəsli, Güney Azərbaycanın əsas məsələsi öz dövlətini qurmaqdır. Bəli. Bizim ağzımız, şuarlarımızda deyilir. Yasəmin xanım bilisinin şairlərdir. Bakı, Təbriz, Ankara, biz hələ Faslarla ideolojik açıdan kimlik davasının tam gözəl sembolüdür. Amma bunu siyasiləşdirəndə üstün səviyyədə istəyimiz nədir? Deyir ki, Azərbaycan bir olsun, paytaxtı Təbriz olsun. Bəs bizim hərəkatımız bütövçü, millətçi, türkçü bir hərəkatdır. Ancaq biz bu istəyimizi siyasi olaraq bugün qoymaqlığa düşünürük ki, praktik olaraq hələ buna hazırlıq yoxdur. Buna bir aşamalar lazımdır. Bu aşamalarda bu deyir ki, biz deyir ki, birinci bunu, yəni milli hərəkatımızda bu düşüncə hakim deyir ki, gəlir hamı birlikdə, əvvəl gedək muxtara gedək, sonra gedək federala, sonra gedək istiqlətə, sonra gedək. Bu klasik bir gedişatdır. Amma bu klasik gedişatın irəliləməsi müəyyən qədərcə bağlıdır içəridə Güney Azərbaycan Milli Hərəkatının gücünə, varlığına və içəridə olan qeyri-fas millətlərin durumuna və fas millətçi hükumətinin ki, nasionalizm çox işlərində qərar edibdir, onların istəklərinə, yəni onların o bəlayəndindən, ortalama çıxışından hansı hükumətin çıxması dayanmaq olar. Amma bir məsələ, əgər iç məsələdə qüvvaların, qudrətlərin arayışıdır, eyni halda, bəlkə də o qədər də güclü olaraq, eşikdə olan güclərin, beynəlxalq qüdrətlərin və bölgəsəl güclərin istəkləridir. Bugün Türkiyə nə istəyir, bugün İsrail nə istəyir bölgədə. Bəli. Və eyni halda Amerikan siyasət nədir, Rusun mənfəət nədir, Çinin mənfəət nədir, Avropa nə istəyir. Yəni, bu deyir ki, bizim millət və qeyri-fas millətlər və yerdəşim bütün millətlər nə istəyirlər, onu istədiklər kimi qabağa bilirlər. Kütləri görürük, istiqlal istəyirlər əlaqda, illərdir, qalıblar ilə o federal çərçivəsidir. Katalanları görürük, İrlandiləri görürük. Yəni bu örnəklər hələ o demokratik ölkələrdə, Avropasında bilir. İrana gəlincə məsələ çox qəlizdir. Biz bunu çox rahat formula ilə ödəyə qoymuşuq siyasatçıdır. Millətimiz öz müqəddəratını təyin etmək istəyir. Bu bizim stratejimiz. Bu stratejidən bunu nə hansı dövlətçi metodunda irəli sürürük, baxırıq səhnədə gedişatın durumuna. İndi gedişatın durumunda bugünkü şəraitdə hələlik, bu vəziyyətdə ki varlıq, nəzərə gəlir ki, Fas dövləti heç federal istəmir. Fasların heç nasionalist qüvvələri heç federal istəmir. Federal ya istiqlalı qeyri-fas millətdəki kimlikdə heç nəqşləri yox və kimlikləri əzilməkdə, ekonomilərə, millət olaraq aşağılamadadırlar, bunlar tələb edirlər. Bəs bu məsələnin siyasi bordunun bir bölümdə qeyd edir buna ki, hakim dövlət ki, Fas millətinin təmsilçisi idi, o nə istəyir? Onlar əslən bu bağda duyurlar. Onlar hərdən istəyirlər bir müəyyən iyaləti həqləri izafə eləməkdir, bir qeyri-təməlküz bir oyunlarla bu işə parçılırlar. Amma hərəkət getdikcə, güclətdikcə, istər-istəməz bunları və eşikdəki qüvvələri məcbur edir ki, biraz özünüzdən keçin. Qüzəşdə keçin, yoxsa İran aynı Suriyə kimi də ola bilər, parçalanıb Yugoslavi kimi də ola bilər. Yəni, hər olgu İranda keçin. Mahmud bəy, burada bir maraqlı üzr istəyirəm. Məsələyə toxundunuz. Katalonları misal gətirdiniz.
və katalanları misal gətirməklə bərabər öz müqəddəratını təyin etmək hüquqına da işarə etdiniz. Dünya bir mənalı şəkildə o bayaq qeyd etdiyim həm ərazi bütövlüyü prinsipinə, həm öz müqəddəratını təyin etmə prinsipinə sayrı göstərir. Evet. Amma son İspanyada baş verənlər, katalanlara da bağlı baş verənlər göstərildi ki, ərazi bütövlüyü prinsipi dünya üçün daha prioritetdir, daha öləviyyətdir. Dünya üçün yox, demək ki, bəzi ölkələrdə şu an ana yasalarında maddə keçirdi ki, səs almaq, bölmək, bütün xalqların, tutar İspanyada həqləridir, tək katalanlar həq qala bilməzdə keçir. Yoxsa baxıq gör ki, İskatlandiyada, Velizdən, İrlandiyada, Kanadiyada, yəni Kanadada çapaçılar eləyə bilərlər özləri, İstəyərlər, azıq olurlar və müsələ dörddən qalırlar. Mübahisəli zonalardan söhbət edir. Məsələn, biz Azərbaycan olaraq Qarabağ dərdi yaşayırıq. Bilə. Torpaqlarımız işğal olunub. Amma Dağlıq Qarabağ adlı Respublika, Qondarma Respublikası, onu deyir dünya tanımır. Niyə? Çünki Azərbaycanın ərazi bütövlüyü pozulub. Amma orada da ermənilər öz müqəddəratı təyin etmək hüququndan danışır. Yəni, dünya deyəndə beynəlxalq təşkilatlardan söhbət gedir. Və bu mübahisəli məsələlərdə tərəf olan, məsələn, Azərbaycanda tərəf olan, yəni Azərbaycanda Qarabağ məsələsini müzakirəyə çıxaran və o məsələnin həlli ilə məşğul olan tərəflər var, şübhəsiz ki. Və onlar artıq məsələyə de-facto olaraq Qarabağ artıq ermənilərin əlindədir. Biz 27 ildir ki, Qarabağsızıq. Amma deyir bunu kimsə tanımır. Mən ona görə sizə sual verdim ki, kifayətdir mi self-determination-lə irəli getmək? Yəni, onu istəyirəm açıqlayayım. Yəni, biz strategimiz self-determination, millətimiz öz müqəddəratını təyin etsin. Biz təhbiz yox, həyəşətin çoxluğu belə düşünmək. İndi bundan dövlətçiliyi ilə bağlı dedim, baxıq içəridə gedişatlar və eşikdə hazırlıqlara. Birinci aşamada federalizmi qəbul edirik. Federalizmdə bir dənə şərtimizdir. Yəni, öz bölgəmizin sınırları bəlli olsun, orada dövlətimiz olsun, başqa millətlərlə İqan çərçivəsini qoruyaq, ancaq bir dənə şərtimiz var. Şərtimiz budur ki, İqanın bütünlüyündə türk dili rəsmi dili olsun. Ha. Niyə? Çünki fars dili o qədər ki, İqanın bütünlüyündə vardır, ondan çox türklər də vardır. Türklər də dağılır. Təbii ki, dağılır, o dağılmaz çox önəmlidir. Yəni, son dönəmdə bir xəritə ilə rastlaşdıq, azərbaycanlıları yoğunluq olaraq, yəni daha çox sıxlıq halında elə Təbriz, Zəncan, Ərdəbil, Urmiya bu zonda görürsən. Amma faktiki olaraq Tehranın yarısı Azərbaycan türkləridir. Yəni bunun üzərindən keçmək olmaz. Tehranı biz bir əlavə eləyim. Tehranı öz xəritəmizdə bilirik. Tehran, Ərac, Qum, Güney Azərbaycan xəritəsi. Yəni o 1905-ci ildəki dəqiqən, yəni xəritədəki məmalik məhbusə bağlıdır, Azərbaycan topraqları nə idi? Biz onu belə düşünürük. İndi qalıb gücümüzə, oyanış mərhələsinə, fasların durumuna, dünyanın gedişatına ki, kim nə qədər topraq sahib ola biləcək? Biz federalizmə hazırlığımız var. Yəni biz bu cür klasik demək olmaz. Gərək İqan parçalarına, gərək bölünə və ya gərək bütünləşə. Yox, gedişatı aşama-aşamaya getməyə hazırlığımız var. Amma dedim ki, bərabər həqli ilə, yəni bizi aşağılatma ilə yox. Yasmin xan bir şey dedi, Rusiyada federaliz, yox biz Rusiyada federalizmi qəbul edəmirik. O, orada Rusların hegemonluğu ilə bir federalizm yaranıbdır. Millətləri ikinci əl tutaraq. Biz tutduğumuz şey olsa, deyək Suviz, deyək Belçik, deyək Alman, deyək Kanada, deyək Amerika, yəni irəli getmiş bərabər həqli olan millətlərdə yaşayan o ölkələr. Bir əlavə edin. Məsələn, bir əlavə edəyərsiniz bu sual unutmadan. Siz bayaqları qeyd etdiniz, Mahmud bəy də onun üzərində dayandı ki, mövcud Güney Azərbaycanda gedən proseslər əsasən milli kimlik üzərində formalaşır. Bu da təbiidir, yəni illərlə, özəlliklə Pəhləvilər dönəmindən milli kimliyimizə qarşı olan açıq, yəni baskılar, təzyiqlər millətdə onu özünü müdafiə instiklərini qabardır və bugün belə bizim millətimiz öz mübarizəsini qeyd etdiyimiz kimi milli şüarlarla davam etdirir. Biz, amma Mahmud bəy konkret siyasətlə məşğuldur. Yəni, məsələ artıq hərəkat mərhələsini keçəndən sonra gəlir partiyalar, siyasi institutlaşma. Belə bir səviyyədə, mən istəyərdim bunu bir siz bayaqlar istiqlal düşüncəsinə istinad etdiniz, ona görə sizdən edin. Biz sivil dövlət istəyirik Güney Azərbaycanda, elə deyilmi? Sivil dövlət, dünya tərəfindən tanınan. Sivil dövlət sırf milli kimlik məsələlərinə
dayanarak həmin sivil dövləti yaratmaq mümkündürmü sizcə? Sonra əlavəniz deyirlər. Məncə həmin sivil dövləti yaratmaq mümkündür. Bizim təcrübəmiz də var. Məsələn, Pişəvəri bu dövləti yaratmışdı. Bu gün günü Azərbaycanda mədəni muxtariyyət istəyənlər deyir ki, biz ilk öncə yəni kültürel millətçiliklə məşğuldular. Dilimizi, mədəniyyətimizi inkişaf etdirək, İranın bütün coğrafiyasında türk dilini bərpa edək. Pişəvəri də o dili bərpa etmişdi, universitet açmışdı, məktəblər açmışdı. İstiqlala nail olduqda istiqlal bir millətin son 70 ildə itirdiklərini ala bilmədiklərinin hamısını milli hökumət onun üzərində qurulur və millətin ala bilmədiyi hər şeyi qurur. Yəni, Mahmud bəy də ona işarə edir ki, bizim bugün bir keçid mərhələsi olaraq federasiyaya hazırıq. Amma istiqlala nə dərəcədə hazırıq? Mən özür istəyirəm, baxın, əvvəlan Türk-Qazar dövləti federativ bir dövlət idi. Həmişə mən bunu demişəm, bax, bu dövlətdə Farslarla türklər eşit şəkildə təmsil olunurdu. Bu bir. Dilləri eşit şəkildə təmsil olunurdu. Üç dilli bir dövlət idi. Bu dövlətdə hər bölgə, hər millət öz bölgəsində özünün idarəsi var idi. Biz sanki əski Türk-Qazar dövləti dönəminə qayıdırıq. Yəni, federasiya olarsa. Federasiya olarsa. Əvvəlki dönəmə qayıdırıq. Yəni, biz deyirik ki, türk dili İran səviyyəsində rəsmi dövlət dili olsun. Farslar da deyəcəklər, fars dili rəsmi dövlət dili olsun. Yəni, əvvəlki çağa qayıdırıq. Yenə də türk və fars dillərinin və eyni zamanda türk və fars millətlərinin eşit şəkildə bərabər təmsil olunduğu hökumətdə və parlamentdə bir İran mı istəyirik? Federalizmin özü bəzi suallara cavab verməlidir. Bu bir. İki, federasiyaya gedirik, amma fars millətinin İran dövlətində dominantlığı ilə mi? Bu sual hələ öz cavabını tapmayıb. Yəni, federalistlər də... Mahmud bəy də buna işarə edir. İki, eyni zamanda axı Güney Azərbaycanda federalizm istəyi eyni zamanda Mərkəzi Qeyb Təşkilatının, Əli Müsyö Hərəkatının, Məşrutə Hərəkatının əsas tələblərindən biriydi. Mərkəzi Qeyb Hərəkatı federalizm istəyirdi. Hətta Şeyx Yabani'nin qurduğu Azadistan dövləti də İran çərçivəsində federalizm tələb edirdi. Hətta Pişəvərinin qurduğu dövlət də yenə İran çərçivəsində bir federalizm tələb edirdi. Yəni, federalizm İran coğrafiyasında Azərbaycanın irəli sürdüyü federalizmin bir təcrübəsi var, bir yapısı var, bir proqramı var. Mən belə başa düşürəm ki, bu əvvəlki federasiyalar sonuza var. Amma bir məsələ var. Özür istəyirəm, son cümləmi. O dediniz federalizm o zamanlardakı, demək, şəhvəndilik, vətəndaşlıq həqqinə dayanaraq deyil. Amma Pişəvəri hökumətinin parlamenti var idi, nazirləri var idi, ordusu var idi. Bəli, bəli. Demək ki, 1789-cu ildə İnqilab-ı Kəbirdən bu yana millət dövlət prosesi getdi və vətəndaşlıq həqləri ilə yanaşı insan həqləri yaranır. Qacar dövlətinin bir dənə böyük çətinliyi ki, bahis oldu, biz Türklər hükumətlərdən verildi, o vətəndaşlıq həqlərinin qorunması idi. Yəni, bölünmüş millətlər, milli həqlərdə çətinlik o qədər yox idi, müəyyən qədəsində olsaydı, ancaq o vətəndaşlıq həqləri olmaması. İndi isə bizim hərəkatımız həm kimliyə dayanaraq, həm də vətəndaşlıq həqlərinə dayanaraq istəklərdədir. Yəni, bu fasların içində gedir. Bu da böyük problem burada budur ki, fasların içində dedim, hazırlıq yoxdur. Baxın, faslar indi özlərinə lider, ki, Batı ölkələrinin də tələbi ilə qabağa parlıq bunu və dəhşili qanadlar yapışırlar birbirlərinə, Rıza Pəhləvini çox böyüdürlər. Rıza Pəhləvi 10 il bundan qabaq federalizmdən danışdı ki, İranda federalizm ola bilər. Yenə danışır mı? Danışdı, bəli. Amma indi nə dedi? Bu dəfə Tübiyyatçı dey hərəkatında bir kişidən bir slogan gəldi, şah gəldi, şah gəldi dedilər. Onda gördü ki, həm, biraz durum dəyişməkdədir, hələ qudrətin biraz iyisi gəlmişdi, dedi ki, Neçə dilli söhbətlər nə deyəndə gedirəm? Məni onlar bir nəfər köprü düzəldi, köprüdə bir məhəndis gələr Türkçə deyə, o bir sələ Fasca deyə, bir sələ deyə, məni bu köprü düzələr. Yəni, əvvəlki dediklərini... Əvvəlki dediklərini elə federal heç, dili belə əzdi getdi. Bəli. Faslarda bu hazırlıq yox. Hazırlıq olmayanda, yəni... Farslar irqçi olduqlarından və... Sizin fikirləriniz bir-birinin tamamı. Hər ikiniz Fars millətinin... Gəlin, belə danışaq. Söhbət burada şavinist fars düşüncəsindən gedir. Bəli.
Şovinist fars düşüncesi illerdir, yani 100 ila artık çatır ki Azerbaycan Türkleri ve diğer Türkler, yani burada Bəli. Türkmenler var, orada Gombel Kalıp'ta, Kaşkay Türkleri var. Gelmişken son dönemde Türkmen Sahra'da, Akkala'da baş veren selde biz o ikili standartların yine şahidi oldu. Burada helak olanlar da rahmetli anan. Ve tabii ki Kaşkaylar var, tabii ki Xorasan Türkleri var, Əbibər Türkleri var. Yani ben mesela Sabe'nin kentlerinde ekseriyet Türk'tür. Yani Sabe, Araşın kentleri. Ümumiyyətlə, Türkler İran'ın bütün coğrafyasına yayılır. Hatta Farsistan deyilən bölgəyə belə yayılır. İnanın, ben son dönemde de çıkışların birinde dedim, Çabahar'da belə yüzlərlə Erdəbilli aileye rast geldi. İki Azərbaycan Türkleri idi. Onlar iqtisadi problemlerle bağlı məcburi mühacirətə üst tutmuşlar. Yani fikirləriniz bir-birini tamamlayır o anlamda ki, hər iki tərəf sabah federasiya olarsa, həmin deməli millətin rəqib millət deyək belə dominantlığı ilə olmasın. İstiqlalın olması isə konkret olaraq enerjini bir də federasiyaya sərf etməyib, birbaşa istiqlala və zaman kaybetməyib. Və zaman kaybetməyib. Bəli. Yəni bu deyir ki, bazarda bir pis mal var, bir yaxşı mal var. Biz deyir əvvəl hələ pis ala, pulumuz azdır, sonra gedək yaxşı ala. O cür deyir. Vaqiyyətdə budur ki, heç bizim hərəkətdə içəridə. Bəli. Federal istiqlal da vaz getmir. Bəli. Yəni bu deyir ki, bizdə 2-3 partiya var ki, biri deyir federal, biri deyir, dava edilə bilərik. Əslən belə söhbət yoxdur. İçəridə kimlik də vaz getir, o milli müqətlər təyin etməklə, anlayış, səhnəyə nə cür edək ki, real səviyyədə dövlətçilik bizə artıq. Bax, gedir, eşikdə bəzi qüvvələr milli hərəkatımızı parçalamaqdan ötürü sünni şəkildə federal istiqlal davası salır içimizdə. Bəli. Baxın, bizim hərəkat ümumiyyətlə Bakı, Təbriz, Ankara, Bisara, Faslağara, Azərbaycan bir olsun, paytaxt Təbriz olsun deyir. Mərkəzdən qaçan bir hərəkatdır. Əslən, milli mənfəətimizi Faslana bir olmaqda bilmirik. Milli hərəkətdə çox belə Çinə nifrət elanıbdır o iğancılıq dediğiniz məsələyə. Bizdə çox kiçik bir güc vardı ki, deyir, yox, iğancılığı qoruyaq ki, nə bilim, orada bir addım dilimiz alaq. Bu çox zərif. Ümumiyyətlə, siz elə baxsa şuarlığa çox radikal gedir. Amma federal məsələsində, çox Faslar istəmirlər, bunları mümkündür Amerika, Batı, məcburən Əraq kimi eləyə, Əfqanistan kimi eləyə. Deyək ki, olacaq, həqlərə verəcəksiniz. Belə bir məsələ gəlir ki, o federala deyirlər ki, üstdən qondarma, orada qalıb ağaç qüvvəyə ki, o federal nə qədər eşit və bərabər həqdir. Bir de bu plan A, Amerikanın bu planı bir A'ya və içəridə olan bizim tələblərimizdən bəlkə üst-üstə düşdü belə qansız sınırlarımıza həll edər. Bizim mənfəətimiz nədir? Prognozunuz nədir? Amerikanın İranla bağlı prosesi get-gedə, məsələn İran keçən ay yenidən Sepahın terrorçu, siyahlar terrorçu deməli qüvvələr siyasına düşməsi göstərdi ki, özellikle Amerikanın mövcud hakimiyyəti İran məsələsində geri çəkilməyəcək. Əslində bu bir neçə il bundan öncə Trump seçiləndə də şəxsən mənim düşüncələrimdən biri də bu idi ki, Amerika qalan hesabların bu vasitəsilə çürütmək istəyir. O cümlədən də İran. Yəni Suriya biraz Amerika üçün problem yaratdı. Təbii ki, orada da Rusiya faktoru var, İranın özü faktoru da var. Amma təbii ki, əgər Sepah kimi onun güc qüvvələri, Niro gücü əgər hədəfə alırsa Amerika, deməli bu Amerikanın bu məsələ, yəni İran məsələsi vaz keçilməz yol xəritəsində yer tutmuş bir məsələdir. Və ola bilər ki, Amerika ikinci plana gedər, əgər bu aşamada bunu qabağa qoya bilməsə, çünki ayrı bir qüvvələr də vardır ki, İranın parçalamağını istəyir. Ki, birbaşa biz bunu bu bir il ikincisində gördük ki, Əl-Əhvaz bölgəsində aylar təzahürat gedir, mitin gedir, ciddi tələf var ayrılmağa və nizamı qüvvə var orada. İran neft üçün o bölgədən çıxır, bu sel məsələsində çox namət içərisində seli bıraxdı millətlərin, Ərəb millətinin içində şəhərləri boşaltsın, Ərəbləri təmizləsin ki, bəlkə bu Əl-Əhvazı bölmədən siz bu təbii fəlakət deyil. Yəni, mən düşünürəm ki, o təbii fəlakətdir, amma bundan siyasi, İdarə elədilər. Siyasi müdiriyyət olundu. Bəli. Aynı görüşüm üçün. Ki orada milləti təmizləsinlər. Çünki niyə? Bilirlər ki, qalda bir plan da var. O plan budur ki, Əl-Əhvazı ayırsınlar. Nəfk etsin. İndi nəfk etsə, daha bu bizim millətlərin federal dövlətlə qurmaları bəlkə o qədər şey olunmaz, o qədər qal olunmaz. Onlar ki, biz
Fasla üz tutuq, deyir ki, Faslarla Türklər İranın 70%-dırlar. Əgər onlar əqilli olsalar, Türk, Fas dili İranın bütünlüyündə qəsmi olan eşit həqlərimizdən o millətlər də bölgələrində öz dövlətlərini qorlar, İran fəlakətə getməz. Amma üçün əqilli siyasət, yəni indiki güclərini görürlər, ona görə təəssüflü olsun ki, Suriyə olmağa yer açırlar, Yugoslaviyada olmağa yer açırlar və millətlərə qarşı-qarşı qoymaqla deyiləm ki, hökumətlərə söylürlər. Amma zaman çox dəyişir. Bu əsaslardır ki, məsələnin gedişatına baxmaq və onunla slogan qoymaq daha məntiqlidir. Ki, biz də belə gedirik qabağa. Deyirik ki, biz milli həqlərimizi özümüz, yəni öz gələcəyimizi özümüz bəlirlədə dövlətçilik şiklimizi İndiki aşamada zaman mənimiz. Zaman. İndiki aşamada biz federalizm. Siz necə düşünürsünüz bu məsələ ilə bağlı? Böyük Orta Doğu projesinə qədər, hətta belə deyək, SSR-nin mövcud olduğu bir dönəmdə İngiltərə və Amerikanın projesi bütöv, unitar, fars milləti dominantlığında vahid İran projesi idi. Hətta Pişəvəri hərəkatının yatırılmasında mən həmişə çıxış edib qeyd edirəm ki, o hərəkatın yatırılmasında Rusiyadan çox Amerika birbaşa iştirak etdi və o hərəkatı soyqırma uğratdı, qan gölünə çevirdi, boğdu. Niyə çevirdi? Çünki Rıza Şahın Amerika ilə bir müqaviləsi var idi ki, İranın ərazi bütövlüyünə təhlükə yaranarsa, Amerika hökuməti İranın ərazi bütövlüyünü müdafiə edəcək. Həmin müqaviləyə əsasən Amerika bizim Pişəvəri hərəkatımızın devrilməsində və söhdürülməsində böyük rol oynadı. Niyə? Ona görə ki, Pişəvəri hərəkatı mərkəzdən qaçan hərəkat idi, federalist İran uğrunda mübarizə aparırdı və faktiki olaraq Azərbaycan tərəfi bölünmüşdü. Bunun qarşısını Amerika aldı. Amma indi SSR-i çöküb, Orta Doğuda neft uğrunda mübarizə gedir və Orta Doğuda Amerikanın bir böyük Orta Doğu və yaxud da yeni dünya düzəni deyilən bir projesi var. Bu proje İsrail mərkəzli, çox dilli, çox kültürlü, çox dinli bir Orta Doğu inşa etməkdir. Yəni, Orta Doğuda mövcud olan millət dövlətlər kiçik-kiçik xalqların dövlətlərinə çevriləcək. Yəni, federativ Orta Doğu, güclü millət dövlətləri olan İran kimi, Suriya kimi, Türkiyə kimi bir dövlətlər əvəzinə federativ Orta Doğu, kiçik, öz mədəniyyətinə sahiblənmiş, asanlaşdırılsın. Və deməli, böyük qüdrətləri idarə etmələri. Eyni zamanda olmaz. Böyük güclərin də nefti və sərmayəni, sərvətləri rahat apara bilməsi üçün. Yəni, əsas nöqtə burada bu olur ki, bəli, dövlətləri parçalamaq. Dövlətləri və xalqları, dinləri, kültürləri hamısını parçalamaq. Yox, bəli. Əlbəttə bizim çoxlu görüşlərimiz olur. Bəli, parçalamadan önüzə. Bəli. Unitar bir dövlət istəyirlər ki, onu özləri kontrol edib, öz mənfəətlərini kontrol edib. Məsələn, Rıza Şah kimi Amerikanın müttəfiqi olan bir rejim istəyirlər, amma İranda belə deyil. Əlbəttə, dedib, baxın, bəli. A planlar, birinci planlar o. Birinci plan. Amma gördülər ki, yox, bu getmir qabağa, qarşılığına çoxdur filan. Bəli. Onda öz mənfəətlərini doğru bölmək. İndi öz mənfəətlərini, baxın, İranda əsas aparıcılıqda Türklərlə Fasların kimlik davası. Bəli, bəli. Yəni, əsas nöqtə budur. Doğru. İndi Fasda üçün hökumətdədir. Deyirlər ki, bu Türklər bizə qorxmalı bir müvəqqətdə. Bəli, bəli. Biz iki yoluna çalışırlar ki, əslində, bir kütlər ki, bizim qonşularımızdır, bir boyda bizdən qonşuqalacaqlar, onlara bizim qabağımızı qoymaq üçün İran hakimiyyəti ki, Allah qoysa İslami bir hükumətdir, birbaşa PKK ilə yoxun iş birlikdə. Bəli. 7-8 dənə parqa nizamı ilə Urumu, Səlmasqoyu, onların Azərbaycan türklərinə qarşı iş birlikdə. Təbii, Azərbaycan türklərinə qarşı. Və bir tərəfdən də, yəni belə, bir tərəfdən də ərmənləri də birbaşa asala gizli ərtəşi ilə daşnaqlara dayanaraq və ərmənin öz dövlətlərinə dayanaraq, onların vasitəsilə Güney Azərbaycan Milli Hərəkatına baskı, fişar və onu yox etmək. Asalanın da mərkəzi divandadır. Baxın, İranın dövlət bütünlüyünü, ərazi bütövlüyünü qorumaq üçün Fars milləti və indiki hökumət türklərlə konsolidasiyaya gedərək, türk hərəkatını defakto varlığını qəbul edərək, İranın bütünlüyü yolunda addımlar atmaq əvəzinə türk hərəkatını bastırmağa gedir. Bunu, əslində isə bununla İranın faktiki bölünməsinə səbəb olur.
qarşılıqlı nifrət və bir var anlaşma ilə İranın gələcəyini müəyyənləşdirmək, bir də var bütün körpüləri yandırırsan, qarşılıqlı nifrət, onda əlbəttə ki, İran coğrafiyasındakı Türk hərəkatı mərkəzdən qaçma ayrılıqsı bir hərəkata çevrilir. Bir məsələni də qeyd edim, Amerikanın, Avropanın Orta Doğu projesini danışdıq. Amerikanın, Avropanın, Rusiyanın çox projeləri ola bilər, hər dövlətin projesi var. Önəmli olan bizim millətimizin projesinin olmasıdır. Önəmli olan bizim millətimizin A planı, B planı, V planı, C planının olmasıdır. Biz bir millət olaraq hansı durumda Amerikanın ilə masaya oturarkən hansı platformanı və status quo-nu tələb edəcək? Biz millət olaraq bunu bilməliyik və dəyişən siyasi şərtlərə uyğun olaraq A planını, B planını önə sürərək milli mənfəətimizi və milli maraqlarımızı qorumalıyıq. Əsas olan budur. Bugün bizim üçün prioritet deyil ki, tutaq ki, biz federativ İran quracaq, Azərbaycan Milli Hərəkatı federasiya almalıdır. Bizim üçün əsas prioritet budur. Siyasi şərtlərə uyğun olaraq gah A planını irəli sürəcək, gah B planını. Amma bizim son məqsədimiz bütöv Azərbaycan qurmaqdır. Və burada bir məsələ də var. Düzdür, bütün Azərbaycanda onu sınır baxımından qurmaqdan öncə onu beyinlərdə qurmaq. Beyinlərdə qurmalıyıq, bəli. Bu hərəkət ki, bu Bakıda keçdi. Bəli, forumunda amacı budur. Bakıda keçdi, ha, Dərbətdə. Bəli. Yəni, fikirləşir ki, Bolçalıdan, nə bilim, Kərküçdən, Quzey Azərbaycan Cumhuriyyətdən, Güney Azərbaycandan, dəyişikli Azərbaycan qurmaqları bir oraya gəlib. Bu milli şuuru yüksəlmə ki, beyində birləşək. Vahid bir millət kimi səhnədə olaraq, o bütün Azərbaycanın təməlin atı. Şuarın verəndə, şuar müəyyən qədərcə fikirləri çəkir özünə ki, biz bütövləşmək istəyirik. Amma bu beyində birləşməyəndə, bu səsdə birləşməsi imkanı. Tam razıyam, özür istəyirəm, son bir söz deyim. Sonda sizə söz verəcəm. Yaxşı. Mən istəyərim ki, Mahmud bəyə son sual verir, yəni yekunlaşdıraq. Mənə gəlir ki, tezis olaraq biz fikrimizi çatdıra bildik. Konkret olaraq fərqlər yoxdur. Fərqlər olmadığına görə bugün Güney Azərbaycan davasında olan istiqlal istəyəndə, federasiya istəyəndə və Güney Azərbaycanda mədəni haqlar uğrunda mübarizə aparanda əslində daxildə yalnız mədəni mübarizə gedir. Çünki daxildə ilk dəfə olaraq siyasi fəaliyyətə başlayan Lətif bəy, Mahmud bəy, Yürüş bəy, Behbud bəy, Savalan bəy bunları hər birinə 9 il həbs cəzası təyin etdilər. Nəyə görə? Yeni Cəma Hərəkatının varlığını elan etmişdir. Yəni, heç bir fəaliyyət göstərmədən. Yəni, Güney Azərbaycanda hazır ki, situasiya, durum, siyasi fəaliyyət üçün məhdud olduğuna görə milli mədəni mübarizə gedir. Ona kültürəl millətçilikdə deyə bilərik. Milli mədəni. Bəli. Milli mədəni qeyd edərik. Amma xaricdə olan sizin kimi, yəni Güney Azərbaycan əsilli özəlliklə, siyasi partiya təmsilçiləri, siyasi fəallar, insan haqları fəalları şübhəsiz ki, sizin də içinizdə çox ağır yük düşür. Mən belə başa düşürəm ki, içəridəkiləri, biz hər zaman bu tezisi demişik, bu mesajı da vermişik ki, içəridəkilərin öz haqlarına, milli haqlarına çatmasından ötürü sizin də ölkə xaricində siyasi mübarizəniz daha kəskin olmalıdır şübhəsiz. Mən istəyərdim sonda bu məsələlə bağlı sizin fikrinizi bilək. Koordinasiyanız necədir? Yəni, Güney Azərbaycanla bağlı fərqli Güney Azərbaycanın fərqli siyasi politikasını müəyyən edən istiqlalçısı olar, federalisti olar və digər olar. Onlarla koordinasiyayı necə düşünürsünüz? Yaxın deməli, tarixdə, yaxın zamanlarda bu bir koordinasiya Güney Azərbaycan adına böyük bir, məsələn, parlament kimi, məşvərət məclisi kimi quruma çevrilə bilər. Mən istəyərdim bu verilişimizi... Demək ki, bu birləşmə İranda yaşayan millətləri eşitli olan siyasi qüvvələrinin heç birinin içində getirir. Nə Farsın, nə Kürdün, nə Ərəbin, nə Bəlçun, nə Türklərin. Yəni, bu İrandan gələn Kürdürə bağlı bir məsələ. İndi, biz 10 ildən çox ki, bu birləşmə ilə bağlı nə qədər zaman qoyduq? Axırda gördük ki, məsələnin təhsil yolu budur ki, o quruluşlar ki, istiratıcıları bir, tələb etdikləri bir, onlar bir-birin yandırılmalıdır. Çünki vahid dilləri var da burada, mənlik də vasit etmir. Məsələn, indi biz Azov, CDP, direniş. Üçümüzdə gördük, biz bir düşüncə sahibiyyik.
Yani biz bir faaliyet istiqamətlərimiz. Biz elə bir işlerimizi koordinasiyayla birlikdə istiqlalçı dostlarımız yok. Düşünülürlər ki, həm taktik, həm istiqlalçı istiqlal olmalıdır. Onlar da özlərin maliyyə qüvvədən yığdılar. Bu da çox gözəl. İndi yetişəcəkdir. Bəzi dostlarımız da vardır ki, tam federal düşünürlər. Ondan başqa getmirlər. Onlar da öz qüvvələri. Bu olur 2-3 sipə eşikdə. İstər istəməz sabah İran çox çətin bir duruma gedəndə bu qüvvələr ortaq nöqtə tapıb bir-birinə koordinasiya eləyə bilərlər. Çünki müəyyən bir cəbhə formalaşır da burada. Və bu cəbhələrin istəkləri bəllidir. Yəni keçmiş şəkildə hamı gəlin birləşək deyə deyir, hə, kimin hegemonisi altında birləşək? Burada aparıcı kim olacaq? Hey, cümlə məsələlər. Mahmud bəy, sözlü qüvvət olaraq İranda yaşayan digər xalqlarında, yəni qeyri-fars, hətta farsların belə son günlər şahid oldum ki, Milli Demokratik Birlik bir başqa qrupda toplanmışlar. Orada solçu farslar da var idi, kürdlər də var idi. Onlardan koordinasiya məsələsi necə baxırsınız? Baxın, indi bir fars təşkilatları vardı. Yəni fars təşkilatları deyəndə ki, farsların özünə bir məsələ farsın öz milli mənfəətlərini göstərir. İndi şahçılarda, mücahid, xalq mücahidlərdə və belə bir qüvvələrdə təyfilədə gedir, cümhur xalqıdır. Bir də solçu təşkilatları var. Bəli. Solçular indi müəyyən qüvvələri kütlərlə birlikdə, bizim birlik dostlarımızla birlikdə bir koordinasiya halındadır. Yəni, indi nə qədər bunların aparıcı bir vəzləri var, o başqa. İndi bu bizim qüvvələr də özlərini bundan hazır qoya bilərlər. Biz yəni, düşünürük ki, bizim əsas gücümüz içəridə olduğu üçün, əgər içəri eşi bir-birinə koordinasiya ola bilsə, güc çoxluq siyasətdə elçi bıraxır. Bəli. Eşikdə sünni bir birləşmə. Sünni birləşmə parçalanır. Çünki bir gücün ki, içəridə gücü yoxdur. Onlar birləşəndə fəqət gələk elamiyə verirsən, bildiri verirsən. Amma birləşmə odur ki, yəni içəri güclərin işlərini koordinasiya etsən eşikdən və radikal sözlərlə ona daha o şey o deyə bilmir, sən eşikdən deyirsən və beləliklə birlikdə milləti eşikdə hükumət yaratmağın da belə hazırlada bilərsən, birlikdə millətin rəsmi təmsilçisi də ola bilərsən, yəni gedib böyük qüvvələrlə danışanda, çünki böyük qüvvələr baxır gücə, deyir ki, siz əlinizi belə eləyəndə 10 min nəfər təbəşi olun belə, əgər hə, siz ciddi alırlar. Əgər yox, siz fəqət elə danışırsınız, onda danışan çox var da. Yəni, mən belə başa düşdüm ki, hər qrupla siz sonunda koordinasiya etməyə və Güney Azərbaycanın gələcək siyasi quruluşunu müəyyən etməyə əməkdaşlıq alırsınız. Bizim heç qırmızı xəttimiz Azərbaycan milli faallarının içində, Güney Azərbaycan milli faallarının içində, hətta Azərbaycan Cumhuriyyətində belə, əslən qırmızı xəttimiz yox. Yəni, filanı olsa biz yox, əslən bu söhbətimiz yox. Hər kəs adını Azərbaycan kəlməsi çıxardı siyasatçı ilə, onunla birimizin dövrünü tutmağa hazır. Çox gözəl. Yasəmən xanım, bizim milli problemlərimiz kifayət qədər. Yəni, bir millətin nə qədər problemi ola bilərsə, mən düşünürəm ki, biz Azərbaycan türkləri ondan qat-qat artıq. Buna Güney Azərbaycanımızda, Kərküşümüzdə, Qarabağımızda, Borçalımızda, Dərbəndimizdə siz İsveç Xarici İşlər Nazirliyində bərabər getirmişdik. Orada doğulduğunuz kəndin evinizi göstərmişdiniz, çox təsirlənmişdilər. Mənə elə gəlir ki, elə Avropada Mahmud Bəygildə neçə illərdir bu siyasəti yürüdürlər. Avropa insanına, qərb insanına bu cür daha çox təsir bıraxmaq olar. Mən demək istədiyim budur ki, bu qədər problemlərimizin yanında bəzən biz Güney Azərbaycanla bağlı danışanda, Güney Azərbaycanın bütövlüyümüzdən danışanda, Güney Azərbaycanımızın istiqlalından danışanda bizi aponentlərimiz, hətta Azərbaycanın özündə belə Qarabağı misal göstərirlər ki, sən ölkənin 20% ərazisi işğal altındadır, amma Güney Azərbaycandan danışırsan, Kərküşdən danışırsan, hətta gedib Doğu Türküstandan danışırsan. Bununla bağlı mən istəyərdim ki, bir milli dava adamı olaraq sizin fikrinizi bilək və sonda gələk yenə də Güney Azərbaycan məsələsinin üzərinə və fikirlərinizi orada tamamlayın. Təşəkkür edirəm. İcazə ver sualına dolayısı yolla cavab verim. Siz Mahmud bəyə sual verdiniz ki, cüneyli təşkilatların koordinasiyası qurulmalıdır, necə olacaq? Hərəkat gücləndikcə xaricdəki partiyalar və təşkilatlar koordinasiya olmağa məcbur olacaq. Başqa bir yol yoxdur. Koordinasiyaya gəlməyən, bölücülük edən və ya firqə maraqlarını güdənləri hərəkat vurub atacaq.
Bu hərəkata xəyanətdir, hərəkatı bölməkdir. Hərəkatımız yüksəldikcə, xaricdə fəaliyyət göstərən qurumlar koordinasiya olacaq və xariclə daxil birləşəcək. Yenə də onun hər bir sözü göstərir. Bəli, hər bir hərəkatın məntiqi bunu tələb edir. Bu bir. Məni qayğılandıran, xaricdə fəaliyyət göstərən güneyli təşkilatların koordinasiyasının sıx olmaması deyil təkcə. Məni qayğılandıran başqa məsələlər də var. Məsələn, Məşrutə hərəkatı, Xiyabani hərəkatı, Pişəvəri hərəkatı Təbriz mərkəzli bir hərəkatı idi. Amma Şəriət Mədari hərəkatı Tehran mərkəzli bir hərəkatı idi. Bugün bizim milli hərəkatımızda aparıcı güc, kimlik, mübarizə, siyasi fikir, siyasi düşüncə Təbriz mərkəzli hərəkatdan qaynaqlanır. Tehran mərkəzli hərəkatın bizim milli hərəkata hələ ağırlığı hiss olunmur, təsir hiss olunmur. Amma bu, o anlama gəlməz ki, Tehran mərkəzli hərəkat bir gün sözünü deməyəcək, hərəkata qoşulmayacaq, təsir olmayacaq. Məni qayğılandıran odur, Təbriz mərkəzli hərəkatla Tehran mərkəzli hərəkat birləşsin. Mən bunun dərdini çəkirəm. Bu hərəkat birləşsə, biz qalib gələcək. Bu hərəkat parçalansa... Məncə daxildə, Yasəran xanım, apanətli edeyim sizə bunu. Bəli, buyurun. Məncə daxildə belə bir problem yoxdur. Təbriz mərkəzli, Tehran mərkəzli daxildə bir şəbəkə şəklində milli fəalların fəaliyyətləri var. Baxın, onlar heç xaricdəki fəaliyyətlərlə uzlaşdı. Məncə var belə bir, məncə belə bir hərəkat var. Hələlik siyasi mahiyyət daşımır, amma kültürel mahiyyət daşıyır. Tehran mərkəzli hərəkat Türk millətinin hakimiyyətə gəlməsi ilə vahid unitar bir İran qurma projesini qoyur ortaya. Bugün o siyasətdə az səslənir, amma kültürel boyutlar da var. Siz o açıdan, yəni o da bir projedir. Təbriz mərkəzli hərəkat federasiyam istiqlal mı düşüncəsini ortalığa atıb, Tehran mərkəzli hərəkat Türk millətinin dominantlığında Nadir Afşar, Səfəvi və Qazar dövlətində olduğu kimi vahid və Türk millətinin dövlətçilik ənənəsinin varislik hüququnun bərpası. Belə bir proje də var. Bugün, yenə deyirəm, kültürel müstəvidə onun fəaliyyəti var, ciddidir, siyasi müstəvidə yoxdur. Amma biz bilmirik axı, sabah onlar qalxaraq güneydəki partiyadan daha güclü partiya qura bilərlər. Çünki onların pulu var, təhsili var və s. O hərəkatla, Təbriz mərkəzli hərəkat birləşsə biz qalib gələcək. Bu, özü kifayətlər, böyük mövzudur. Böyük mövzudur və ayrı təhlil tələb edir. Qayıdaq sizin sualınıza, Qarabağ məsələsinə. Qısa olaraq. Əbülfəz Elçibəyin sözü var. Qarabağın azadlığı Təbrizdən keçir. Qarabağ elə bir savaşdır ki, Qarabağ müharibəsindən bütöv Azərbaycan doğulacaq həm də. Bu təkcə müharibə deyil, düşüncə devrimidir. Kimlik hərəkatında yeni bir aşamadır. Və bu həm də o deməkdir ki, aydındır ki, Qarabağı işğal edən tərəflərdən biri Rusiyadır və Avropa ölkələrdə erməni soyqırımını tanımaqla əslində ermənilərə dəstək verirlər. Və bir qarşımızda bir xristiyan bloku var və nəinki Qarabağı, həm də Türkiyənin Şərqi Anadolu bölgəsini də götürməklə böyük bir Ermənistan dövləti qurma projesi var. Bütün dünya bu projeni dəstəkləyir. Avropa ölkələri və Rusiya və eləcə də Fars-İran dövləti. Və Əbülfəz Elçibəy dedikdə ki, Qarabağın azadlığı Təbrizdən keçir. Bu o deməkdir ki, Təbriz ayağa qalxacaqsa, hal-hazırda işğal olunmuş torpaqlarımız və Ermənistan özü Güney Azərbaycan, Kuzey Azərbaycan içində, çünki Ermənistan avtomatik blokadaya düşür. Ermənistanın Rusiya ilə quru sərhəddə olmur, Avropa ilə sərhəddə olmur. Ermənistan məcbur olur bizim içimizdə, bizimlə birlikdə əməkdaşlıq etməyə. Mənə gəlir ki, bu komponentlərin suallarına cavablardan biri də budur. Və Qarabağın azadlığı Təbrizdən keçir. Bir dəfə mənim də bundan bağlı düşüncəm olub. Demişəm ki, Qarabağın azadlığı Təbrizdən keçirsə, azad Güney Azərbaycanın da varlığı demokratik Quzey Azərbaycandan keçir. Tam biz də razıyam sizinlə. Quzey Azərbaycanda da demokratikləşmə olmalıdır. Bəli. Və biz güneydə yaşayan soydaşlarımıza o mesajı verməliyik. Örnək olmalıyız həm də. Örnək olmalıdır, president olmalıdır şübhəsiz ki. Tam razıyam, son cümləmi deyim. İkinci Qarabağ savaşında Güney Azərbaycan türkləri də, Quzey Azərbaycan türkləri də, hətta Türkiyə türkləri də birgə savaşacaq. Çox təşəkkür edirəm sizə, sizə də mən Şimali Avropada, Soyuq Avropada mən hər zaman
İsveç'də, Norveç'də, Finlandiya'da yaşayan soydaşlarıma deyirəm ki, soyuq Avropada Azərbaycanın isti nəfəsini yaşatdığımıza görə təşəkkür edirik. Sizə yaxşı yol, uğurlu yollar dedirik. Yasəmən xanım, çox təşəkkür edirəm. Əziz izləyicilərimiz, soydaş proqramının bugünkü buraxılışının sonuna gəlib çatdı. Nəzərinizə çatdırıram ki, bugünkü verilişimizdə mərkəzi İsveç'də yerləşən Güney Azərbaycan Demokrat Partiyasının sədri Mahmud Bilgin və tanınmış araşdırmaçı alim Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən Qaraqoyunlu iştirak etdilər. Sağ olun, sağ olun.